çok güzel insan idi. Çok güzel dost idi. Ve tez-tez gelirdi bize. Ben eserlerimi gösterirdim ona. Hansı eseri gösteren kimi mənə deyirdi ki, bir daha xüsusiyyəti var idi ki, bunu heç kimi göstermem, bu mənimdir. Bu heç kimi göstermem, bu mənimdir. Bir neçə silsilə mahnılar yazdım ona. Bulut deyir, gedirəm, bu gecə darıxdım. Darıxdımın sözleri xanım İsmail qızındır. Təəssüf hissiyyə deyə bilərəm ki, biz çok güzel insanı itirdik hayatta. Qovumdakı saadı bu saadı mənə az günümdə hədiyə eləmişdi. İndiyəcə qovumdan çıxarmıram onu. Gör nə qədər bizdə təmiz dostluq olub ki, bir qardaşlıq olub ki, mən o saadı çıxarda bilmirəm. İndiyəcə qovumdur. Və onu da yada salıram o saadı. Birisi o hər dəfə mənə deyirdi, məclislərdə oturanda deyirdi ki, Nadir, atam da anam da tez rəhbətə gedib. Mənə elə gəlir ki, mən də tez gedəcəm. Həmişə mənə deyirdi o sözü. Mən də deyirəm, sən də danışdı, Allah Taala nə yazıb, o da olacaq. Hər dəfə mənə o sözü deyirdi, elə də oldu. Onun üçün ki, çox tez getdi o dünyadan. Amma çox işləmək istəyirdi, öz üzərində işləmək istəyirdi, əsərlər yazmaq istəyirdi. Ürəyində o qaldı, bir daha o qaldı. Həmişə deyirdi ki, mən yaşamaq istəyirəm ki, çoxlu əsərlər xalqımıza tövsiyə edin. Deməli, 3-4 gün ondan qabaq, ölümdən qabaq, mən onunla zəngləşdim. Mən qayıtım deyib ki, bir əsər yazmışam Rüfət, gəl bir dənə ona qulaq as gidən. Dedi, başdır, başdır, oldu, oldu, 100% mən söz deyəm, 100% mən söz deyəm. Üstündən bir 3-4 gün keçdi, gördüm, amma bundan xəbər çoxmur. Elə istədim ona zəng vurum, bir də gördüm ki, yoldaşı zəng vurub ki, Rüfət Rəhmənə gəlir. Dedim, nə danışırsın? Ama o ola bilməz deyim, 3-4 gün dedi, 3-4 günə gəlirəm, nə bilim, nə? Çox pis, bak, indi necə özümə gələ bilmirəm. Onun üçün ondan sonra mən, var bir iki nəfər dostlar, amma onun kimi mənə yaxın olan dost olmayıblar. Biz ailə bir dost olmuşuq, gelib gəlmişik birbirimizə evimdə. Ondan sonra nəsə ürəyim belə, nə bilim, elə bir ki, buz bağlı. Bir ki, onun kimi insan bilmirəm də tapma olar, ya tapma olmaz, o şey gecdir. Onun üçün mənim vaxtım da, illərim də gedir. Bu, cavanlıq vaxtları idi. Bundan sonra dost tapmaq ehtiyac yoxdur.